bə bu tarixdə yazıblar ki o əvvəllər götürmürdü bu şoran torpağa mən qudurmuşam götürmürəm bu torpağı axırı məcbur qaldım götürdüm dedilər yəsən də budu yeməsən. Kanalımıza müraciət edən Bərdə rayonu arabaçılar kənd sakini Vüsal Bədəlov bildirir ki ona əkin üçün yararlı torpaq verməyəvəzinə şoran və yararsız sahə veriblər. Vətəndaş bu barədə aidiyyətli qurumlara dəfələrlə müraciət etməsinə baxmayaraq nəticə görməyib. Qeyd edək ki, vətəndaş bundan öncə bir neçə dəfə bu barədə kanalımıza müraciət edib və müraciəti işıqlandırılıb. Buradan müraciət eləyirəm Prezident Administrasiyasında Bərdənin ukratoru Qiyas Məllimə. Hörmətli Qiyas Məllim, Çox təəssüflər olsun ki, sizin qəbullarınıza gələ bilmirəm. Bu şoranı mənə veriblər. Sizlə mənə bildirdiniz ki, guya Kəttə Sərfət Naziri indi sizə belə bir yalan cavab veriblər ki, gəlib baxış keçiriblər komissiya tərəfindən bura əkin üçün yararlıdır. Bura əkin üçün and olsun Allahın Qur'anına, sırf yaransırdı. Bura bir dənə çayır bitmir. Hörmətli Qiyas müəllim, sizdən çox xahiş eləyirəm. Çox saylı sosial şəbəkədə müraciətlərim var. Vah, mənim burada yayda evladlarımla bağlı çəkdiyim sosial şəbəkəni yoxlasanız, mənim bu e, torpağımı biləcəksiniz keyfiyyətini. Mən 2018-dən işsizlik kimi qeydiyyata düşmüşəm, hətta belə iş yeridə yoxumdu. Adi 190-da ala bilmirəm. Bu da mənə səfərbərlik xidmətinin mənə verdiyi təşəkkürdür. Sağ olsun. Dövlətimizin hər bir yanında dəstəyəm. Deməli bax ambusman yazıb digin bələdiyyə tərəfindən süründə əməliyyat düşüb xeyri yoxdur. Guya mənə bax bu tarixdə yazıblar ki, o əvvəllər götürmürdüm bu şoran torpağa. Mən qudurmuşam, götürmürəm bu torpağı. Axırı məcbur qaldım götürdüm. Dedilər, yəsən də budu yeməsən. Şikayətçi kanalımız vasitəsilə aidiyyətli qurumlara müraciət edir. O bu məsələnin araşdırılmasını və əkin üçün ayrılmış yararlı torpaqlardan ona da verilməsini xahiş edir. Çox xahiş eləyirəm. Bu torpağa yoxlatdırsınız. Bu torpaq bir dənə əkinə yararlıdsa, məni dara ağacından astırsınız. Dövlətə xəyanət eləyərəm ondan da. Mən sizə yalandan məlumat verirəm sizə. Sizdən çox xahiş eləyirəm. Burada bir dənə prinsip var. Abdullayev Mahir Cuma oğlunun torpaqları yoxlanılmalıdır. Sabit bələdiyyə rəisidir. İlqar Hüseynovun torpaqları yoxlanılıb. Hətta belə vəsiyyələrlə suyun istifadə eləyib. 99 illə icarəyə götürdüyü torpaqlar yoxlanılıb. Artıq hissəsi mənə verilib. Mənim balamı saxlamağıma köməklik göstədirsiniz. Bura mən nə Əhsəm nə ə, balamı saxlaya bilərəm. Hətta ailəm dağıldı. 200 manat aliment ödəyicisiyəm. Evladlarımın deməli üzünə çıxa bilmirəm ki mən ata olaraq bir boyun borcumdur ki evladlarımın alimentini ödəyim, yekəldim gələcəyə bir əskər yetişdirim. Sizdən xahiş eləyirəm bunu nəzarətə götürəsiniz. Mənə torpaq məsələmə həll eləyib, mənə 8 sot hek yan torpaq verdi rəisiniz, dədəbaba torpaqlarımızdan və 3 hektarda icarəyə torpaq. Bunun da məsələsi belə həll oluna bilər ki Abdurrahman Cuma oğlunun torpağı yoxlanılmalıdır. Hüseyn və İlqar Takdıqoğlu'nun torpaqları yoxlanılmalıdır. Bizim dedəbaba torpaqları bunlar vəsilsədən ikisi mənimsiib suyun istifadə edib götürüblər. Sizdən xahiş eləyirəm kömək eləyin.